Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun təsdiq etdiyi 2024-cü ilin hazırlıq planına uyğun olaraq hava hücumundan müdafiə bölmələrinin şəxsi heyəti ilə məşğələlər keçirilir. Müdafiə Nazirliyindən verilən məlumata görə məşğələlər zamanı həyəcan siqnalı ilə qaldırılan S-300 favorit zenit raket komplekslərinin divizyonlarının döyüş heyətləri, texnikanın döyüşə hazırlıq vəziyyətə gətirilməsi, obyektlərin hava hücumundan mühafizəsi, şərti düşmənin raket zərbələrinin dəf edilməsi, eləcə də digər tapşırıqları icra edilir. Məşğələlərin keçirilməsində əsas məqsəd hərbi qulluqçuların nəzəri, bilik və praktiki vərdişlərinin artırılması, həmçinin hava hücumundan müdafiə bölmələrinin döyüş hazırlığının daim yüksək səviyyədə saxlanılmasıdır.